Xəzər Lənkəran Futbol Klubunun əsas komandası fəaliyyətini dayandırdıqdan sonra Fırtınalar Meydanı və ya Xəzər Lənkəran Mərkəzi Stadionu tam 5 ildir ki, azarkeşsiz və böyük oyunlarsız qalıb. Bəs görəsən, bugün Lənkəran azarkeşlərinə böyük futbolun qayıtması lazımdır, yoxsa məhz Xəzər Lənkəranın bərpası? Elşən İmamaliyev, futbol azarkeşi. Mənim fikrimcə burada əsas önəmli məsələ o deyil ki, hansı klub Lənkəranda bərpa olacaq. Əsas məsələ bu günləri Lənkəranlılar, Lənkəranlı gənclərin asudə vaxtının səmərəli təşkili üçün önəmli olan məsələ Lənkərana böyük futbolun qayıtmasıdır. İstər bu Xəzər Lənkəran olsun, istər digər bir, hansısa bir başqa bir sponsorun himayəsi altında olan başqa bir klub olsun. Bu fərq eləmir bizim. Abbasov Ramiz mübariz oldu. Lənkəran sakin. Lənkəran. Əlbəttə məhz Xəzər Lənkəran. Xəzər Lənkəran var idi, futbol var idi Azərbaycanda. Yəni ki, Azərbaycanda Xəzər Lənkəran yaranlanda elə bil ki, Azərbaycanda futbol canlandı. Azərkeş sayı artdı. Nə bilim, derbi oldu. Adi indi girirsən Facebookda, məsələn, Instagramda, hansısa bir sosial şəbəkədə kommentlərə baxsan, hətta Neftçinin, yəni bizim əzəli rəqibi idi Neftçi. Derbi oyunları Neftçi Xəzər Lənkəran Azərbaycanda. Yəni onların azərkeşləri belə yazır ki, yəni biz nə qədər rəqib olsaydı Xəzər Lənkəran təzədən bərpa olmasını istəyirdi. Yəni Xəzər Lənkəran böyük bir klub idi. Biz çox istəyirik Lənkəran sakini olaraq, çox istəyirik ki, bərpa olunsun. Səyyid Fariz Əbdüləzim oğlu. Mən Xəzər Lənkəran böyük futbolun bərpa olmasını istəyirəm. Çünki Xəzər Lənkəran böyük futbol alanında Azərbaycanda futbol daha da inkişaf edirdi. Azərbaycan futbolu tanınırdı. Azərbaycan futboluna dəstəkdir. Malik Muradov, Lənkəran sakini, Xəzər Lənkəran azarkeşi. Xəzər Lənkəran özü böyük futbol deməkdir. Xəzər Lənkəran 2004-cü ildə təsis yenidən olandan sonra artıq Azərbaycana böyük futbol qayıtdı. Çox böyük futbol qayıtdı və onun böyük azarkeşi də göz qabağında. Yəni ki, Xəzər Lənkəran futbolu olandan sonra Azərbaycanda futbol inkişafı daha yüksəldi. Və biz yenidən Xəzər Lənkəranın bərpasını yenidən gözləyirik və bu da o deməkdir ki, biz ümidimizi itirməmişik. Biz Xəzər Lənkəran azarkeşi olaraq, Xəzər Lənkəran bizim sanki qanımızdadır. Yəni bütün cənub Xəzər Lənkəranla ürək döyünür. Biz öz klubumuzu həmişə çox istəmişik, bundan sonra da istəyəcəyik və inşallah onun qayıtışı olacaq. Babazada Vüsal Lənkəran sakiniyəm. Lənkəran həmişə futbol sahəsində marağı olan rayonlardandır və yenidən rayonumda da bu futbolu içəlmək istəyərdim. Fərqi yoxdur Xəzər Lənkəran ya da başqa bir klubun adı olsun. Yetər ki, Lənkəranımızda yenidən futbol içəlsin və futbol olan maraq yenidən gündəmə gəlsin. Nəzərov Nəzər Faiqoğlu, Masallı rayonu Mollaba kəndinin sakini. Əlbəttə istəyərik ki, böyük klublar daha səmərəli futbol göstərən, baxımlı futbol göstərən klublar olsun. Amma Xəzər Lənkəranın Azərbaycan futbolunda böyük önəmi və böyük yeri var. Çünki məhz Xəzər Lənkəran klubu yarandığı gündən Azərbaycan futboluna böyük töhfələr verib. Böyük azərkeş kütləsi qazanıb və Xəzər Lənkəranın yenidən əvvəlki dövrlərinə qayıtmasını çox istəyərdim.